Təhsil hər bir gəncin həyatında ən vacib məqamdır. Müstəqil həyatın ilk addımları məhz ailə təhsil ocağından başlayır. İnsanın xarakterinə, bilik səviyyəsinə, arzularına, məqsədlərinə uyğun peşə seçməsi həyatda verilən mühüm qərarlardan biridir. Buna görə də mükəmməl təhsil verən, mütəxəssis kimi formalaşdıran, insani dəyərlər və keyfiyyətlər qatan ailə təhsil ocağı hər bir gəncin arzusudur. Bu baxımdan aqrar sahənin sirlərinə yiyələnmək istəyən, bu sahənin peşəkarına çevrilməyi arzulayan gənclər Azərbaycan Dövlət Aqrar Universitetini seçirlər. Bir əsr yaşı olan bu təhsil ocağı 100 illik elmi ənənələrə, tədris təcrübəsinə sahibdir. Azərbaycanda Ali Kənd Təsarifatı mütəxəssislərinin hazırlığı məhz bu elm ocağının adı ilə bağlıdır. Uzun müddətli daxili inkişafın və beynəlxalq təcrübənin tətbiqinin nəticəsi olaraq hazırda Azərbaycan Dövlət Aqrar Universitetində tədris prosesi 8 fakültə ayrılır. 6000-dən çox tələbəyə 550 nəfərdən ibarət müəllim heyəti dərs keçir. Azərbaycan Dövlət Aqrar Universiteti tələbələrinə heyvanlara qarşı sevgini, qayğını aşılamaqla yanaşı, onları təcrübəli baytar kimi yetişdirərək planetimizin müdafiəçisinə çevirir. Universitetin Baytarlıq Təbabəti Fakültəsinin nəzdində fəaliyyət göstərən Baytarlıq Klinikasında Ali Təhsil Müəssisəsinin təcrübəli baytarları ev heyvanlarının da qayğısına qalırlar. Klinikada 29 adda Türkiyə, Kanada, Almanya, ABŞ və Cənubi Koreyada istehsal olunmuş avadanlıq və alətlər vasitəsilə baytarlıq təbabəti və zoomühəndislik fakültələrinin təcrübəli baytar həkimləri tərəfindən heyvanların müayinəsi, ultrasəslə müayinə, rentgen, cərrahə əməliyyatlar müasir standartlara uyğun həyata keçirilir. Universitetdə tələbələrin keyfiyyətli təhsil almaları və hələ tələbə ikən mütəxəssisə çevrilmələri, təcrübə toplamaları üçün bütün imkanlar yaradılıb. Gənc mütəxəssislər 43 adda laboratoriyada əyani dərs keçir, təcrübələr aparır, eyni zamanda fermerlərlə əməkdaşlıq edirlər. Təhsilin uğuru onun praktik həllində gizlidir. Bu mövzuda isə Azərbaycan Dövlət Aqrar Universiteti nümunədir. Tələbələr dərs otaqlarında müəllimlərindən eşitdikləri mühazirələri laboratoriyalarda tətbiq etməklə real nəticələri görür, analiz aparır, təcrübə qazanırlar. Eyni zamanda laboratoriyalarla fermerlər arasında sıx iş birliyi yaradılıb ki, bu da tələbələrə real iş imkanı və öyrəndiklərini tətbiq etmək şansı yaradır. Zəngin laboratoriyalarda qazanılan təcrübə sahəsində Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələri təhsil həyatlarını peşəkar mütəxəssis kimi başa vururlar. Qərb bölgəsində fəaliyyət göstərən ilk biotexnologiya mərkəzi də Azərbaycan Dövlət Aqrar Universitetinin nəzdində yaradılıb. Mərkəz iki istiqamətdə, elmi tədqiqat və kommersiya məqsədli işlərin həyata keçirilməsi üçün nəzərdə tutulub. Laboratoriyalarda tədqiqatlar əsasən meyvə bitkilərinin in vitro üsulu ilə mikroklonal yolla çoxaldılmasına yönəlib. Tələbələrin təcrübə toplaması və gələcəyin mütəxəssisi kimi yetişməsi üçün əvəzsiz imkanları olan bu mərkəzdə qida mühitinin hazırlanması və sterilizasiyası otağı, iqlim otağı, əkin otağı və laboratoriyalar fəaliyyət göstərir. Tədris təcrübə təsərrüfatında 80 hektar ərazi tələbələrin təcrübə imkanlarını artırmalarına yönəldirib. Təsərrüfatda yaradılan heyvan kəsimi sexi, auditoriya, kəsim və laboratoriya bölmələrindən ibarət olmaqla baytarlıq və zootexniklik istiqamətləri üzrə mütəxəssis hazırlığında mühüm rol oynayır. Həmçinin üzüm və meyvə bağları, açıq və qapalı şəraitdə tədris aparmaq üçün auditoriyalar, qoyunçuluq ferması, quşçuluq və atçılıq təsərrüfatı soyuducu anbarın müəllim və tələbələrin ixtiyarındadır. Universitetin bazasında olan istixanaların da fəaliyyəti tələbə yönümlü olmaqla onların biliklərinin auditoriyalarla məhdudlaşmaması üçündür. Müasir dünyanın tələbələri ilə ayaqlaşan Azərbaycan Dövlət Aqrar Universitetində innovasiyaların tətbiqi də ön plandadır.
müəllim və tələbə heyəti elmi-texniki tərəqqinin ən son yeniliklərini birlikdə mənimsəyir, təlim mərkəzlərində quraşdırılan simulyatorlar vasitəsilə real təcrübələrə sahib olurlar. Universitetdə yaradılan muzeylər də müasir təyinatla fəaliyyət göstərərək dərs prosesinin bir hissəsinə çevrilib. Təkcə patoloji anatomiya muzeyində nekrozlara, atrofiyalara, qan dövranı pozuntularına, şişlərə, iltihablara, yoluxmayan daxili xəstəliklərə, Azərbaycanda geniş yayılmış infeksiyon və invaziyon xəstəliklərə aid 2000-ə yaxın eksponat mövcuddur. Azərbaycan Dövlət Aqrar Universitetində tələbənin təhsil həyatı ilə yanaşı, şəxsi inkişaf, asudə vaxt, sağlamlıq kimi bir çox nüanslardan unudulmuyor. Eyni vaxtda, mindən çox tələbənin yaşaya biləcəyi bütün lazim infrastrukturla təhciz olunmuş, hər biri 514 otaqdan ibarət iki möhtəşəm tələbə evi adı onu seçən gənclərin ixtiyarındadır. Azərbaycan Dövlət Aqrar Universiteti Beynəlxalq Standartlaşdırma Təşkilatı tərəfindən hazırlanmış 21.001.2018 təhsil təşkilatları üçün idarəetmə sistemləri, istifadə üzrə rəhbərlik və tələblər beynəlxalq standartı üzrə sertifikata layiq görülüb. Asudə vaxtlarını kitabxanada keçirmək istəyən gənclərin ixtiyarında isə elmi və bədii ədəbiyyatı özündə birləşdirən ümumi fondu 643.417 kitab fondu isə 441.414 olan kitabxana fəaliyyət göstərir. Tələbələr onlayn kitabxana ilə yanaşı yüksək sürətli internetlə təchiz olunan kompüterlərdən də istifadə edirlər. Başqa, Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələri stimullaşdırıcı təqaüd proqramı çərçivəsində 500 manat ədək təqaüd almaq imkanına sahibdilər. Ali təhsilini 3 dildə almaq istəyən gənclər heç düşünmədən bura üst tuta bilərlər. Universitet beynəlxalq əməkdaşlıq sayəsində tələbələrinə xaricdə təhsil və təcrübə imkanları ilə yanaşı ikili diploma sahib olmaq şansı da yaradır. Burada Türkiyənin Ege Universiteti ilə birgə agronomluq, bitki mühafizəsi, agromühəndislik və iqtisadiyyat ixtisaslarına beynəlxalq ikili diplom proqramları üzrə mütəxəssis hazırlığı həyata keçirilir. Proqram çərçivəsində ADAO Ege ikili diplom proqramına qəbul olan tələbələr təhsilinin 3 ilini Azərbaycan Dövlət Aqrar Universitetində, sonuncu ilini isə Ege Universitetində oxuyaraq, sonda hər iki universitetin diplomlarını ala biləcəklər. Universitetin uğurlu beynəlxalq əməkdaşlıqlarından biri də Amerika Birləşmiş Ştatlarının Oklahoma Dövlət Universiteti ilə birgə həyata keçirilən beynəlxalq kənd təsərrüfatı ixtisaslaşması üzrə ikili diplom magistr proqramıdır. Bu proqramı seçən magistrlar təhsilin birinci ilini Azərbaycan Dövlət Aqrar Universitetində, ikinci ilini Oklahoma Dövlət Universitetində alaraq biznesin təşkili və idarə edilməsi beynəlxalq kənd təsərrüfatı ixtisaslaşması üzrə hər iki universitetin diplomunu əldə edə biləcəklər.
Mükəmməl təhsil təkcə fərdi inkişafın deyil, həm də dövlətin, xalqın uğurlu sabahının zəmanətidir. Bu yöndə atılan ən böyük addım doğru seçimlə başlanır. Bizi seçin ki, sabahınız uğurlu olsun.